Sabaha olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. İkisi gecə və səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimal olunur. Havanın temperaturu 33-38, dağlıq ərazilərdə isə 20-25 dərəcə isti olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Tibbi meteoroloji proqnoza görə, avqustun 2-sində Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da meteoəsas insanlar üçün əsasən əlverişlidir.